Bugün Bakıda özünü Milli Şura adlandıran bir grup radikal müxalifətçi miting keçirib. Bakı Şəhər İcra Hakimiyyətinin razılığı ilə məhsul stadionunda keçirilən miting bundan öncəkilər kimi uğursuz və sönük alınıb. Günlərlə sosial şəbəkələr və media üzərindən təbliğat aparılmasına baxmayaraq, mitingə cəmi 1500-ə yaxın adam gəlib. Bunların da əksəriyyəti radikal dindarların tərəfdarları və saxta mühacir statusu almaq istəyənlər idi. Sosial şəbəkələrdə qaldırılan hay-küyə baxmayaraq, mitingdə gözlənilən kütləvilik alınmadı. Mitingdəki şablon çıxışlar radikalların xalqdan necə də uzaq düşdüyündən xəbər verildi. Məhsul stadionunda Avropa İttifaqının bayrağının qaldırılması da diqqətdən yayınmadı. Axı Bakıda keçirilən mitingdə niyə Avropa İttifaqının bayrağı qaldırılsın ki? Bu əslində onu göstərdi ki, Milli Şuranın mitingi birbaşa qərbdəki anti-Azərbaycan dairələrinin sifarişi idi. Bundan əlavə, radikalların mitingində Azərbaycan bayrağını açıq-aşkar sayğısızlıq edildi. Şanlı bayrağımız cəbhəçilər tərəfindən yer atıldı. Sadəcə utanc verici mənzərədir. Pafoslu çıxışları ilə insanları qıcıqlandıran bu saxtakarlar öz bayraqlarına sahib çıxa bilmədikləri halda utanmadan hakimiyyətə gəlməyə can atırlar. Mitingdə diqqət çəkən digər məqam saxta müxalifətçilər idi. Mühacir status almaq istəyənlər bu dəfə də miting şansını əldən vermədilər. Onlar Avropada dırnaqarası müxalifətçi olduqlarını sübut etmək üçün mitingə ancaq fotosesiya etmək üçün gəlmişdilər. Nə Əli Kərimlinin, nə də digərlərinin şablon çıxışları onlar üçün maraqlı deyildi. Qeyd edək ki, Milli Şuranın 23 sentyabr mitingi təkcə sıravi insanlar tərəfindən deyil, vaxtı ilə çiyin-çiyinə dayandıqları müxalifət partiyaları tərəfindən də boykot edilmişdi. Elvin Abdulqədirov, Əhməd Xəlilov, Bəxtiyar Məmmədov, Azvision TV.